İyunun 6-sında Azərbaycanın bir çox ərazilərində hava şəraiti yağıntılı olacaq. Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən bildirir ki, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın arabir tutulacağı, səhər saatlarında bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 23-28 dərəcə olacaq. Atmosfer təzyiqi 762 mm civə sütununa yüksələcək. Azərbaycanın əksər rayonlarında da havanın yağıntılı olacağı, dolu düşəcəyi, şimşək çağacağı gözlənilir. Bəzi yerlərdə yağıntılar leysan xarakterli intensiv olacaq. Gecə və səhər duman ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 26-31 dərəcə təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi güclü külək və leysanla əlaqədar vətəndaşları, xüsusən də sürücüləri son dərəcə ehtiyatlı olmağı çağırır.